Eylül 12-sində Türkiyənin Əskişəhər şəhərində Azərbaycanın təşəbbüskarı olduğu daha bir mühüm layihə olan TANAP-ın rəsmi açılış mərasimi keçirilib. Mətbuatımızın məlumatına görə TANAP layihəsinin açılış mərasimində çıxış edən Azərbaycan Prezidenti İlham Əliyev bildirib ki, TANAP Türkiyə və Azərbaycanın növbəti zəfəridir. Stat: Türkiyənin gücü bizim gücümüzdür və bizim gücümüz bizim birliyimizdədir. Biz uzun illərdir ki, bu birliyi nümayiş etdirdik. TANAP-ın istismara verilməsi də Türkiyə-Azərbaycan qardaşlığının növbəti təzahürüdür. TANAP tarixi layihədir. Statın sonu. Türkiyə Prezidenti Recep Tayyip Erdoğan da bildirib ki, layihənin gerçəkləşməsi Türkiyə və Azərbaycan arasında qarşılıqlı etimada söykənən əlaqələr sayəsində mümkün olub. Layihə ilə bağlı mətbuatda açıqlama verən millət vəkili politoloq Elman Nəsirov bildirib ki, Cənub qaz dəhlizinin reallaşması istiqamətində növbəti həllici addımlardan biri də atıldı. Stat: Bütün dünya Azərbaycanın təşəbbüsü ilə meydana gələn istənilən layihənin həyatda öz təsdiqini tapdığını bir daha şahid oldu. Biz bunu həm Bakı-Tbilisi-Ceyhan, həm Bakı-Tbilisi-Ərzurum neft-qaz layihələri ilə, həm də Bakı-Tbilisi-Qars dəmir yol xəttinin işə salınması ilə həyata keçirmişik. İndi isə Avropa mega layihəsi sayılan və dəyəri 40 milyard dollar olan 3500 kilometrlik məsafəni əhatə edən nəhəng layihənin işə salınması istiqamətində əhəmiyyətli addım atıldı. 2020-ci ildən TAP kəmərinin də işə düşəcəyi artıq heç kimdə şübhə doğurmur. Beləliklə, sözün həqiqi mənasında Azərbaycan dünyanın enerji xəritəsini dəyişə biləcək növbəti addımları da atmaqdadır. Azərbaycan təşəbbüsü ilə reallaşan bu layihə çox ciddi əməkdaşlıq mühiti formalaşdırıb. Bugün Azərbaycanla Türkiyə münasibətləri zirvə nöqtəsindədir. Dünya dövlətləri arasında bugün etimadsızlıq mühiti var. Belə bir zamanda dövlətlər arası münasibətlər necə olmalıdır sualına Azərbaycan-Türkiyə münasibətləri nümunə və ən gözəl cavabdır. Statın sonu. Məsələ ilə bağlı mətbuatda açıqlama verən millət vəkili Vahid Əhmədov isə bildirib ki, TANAP çox böyük, mühüm və unikal layihədir. Stat: Necə ki 20-ci əsrdə 1994-cü ilin 20 sentyabrında əsrin kontraktını imzaladıq, bu da faktiki olaraq 21-ci əsrin kontraktıdır. Bu layihənin Azərbaycan üçün həm siyasi, həm də iqtisadi əhəmiyyəti var. Siyasi əhəmiyyəti ondan ibarətdir ki, burada iri dövlətlər iştirak edirlər və o dövlətlərin iri şirkətləri Azərbaycana sərmayə qoyacaqlar. Bu isə Azərbaycanda stabilliyi, müstəqilliyi daha da möhkəmlətmək üçün qarant rolunu oynayacaq. İqtisadi əhəmiyyəti isə budur ki, layihə ilə Azərbaycana təxminən 40 milyarda yaxın sərmayə qoyulacaq. Ölkəmizdə təxminən 35-36 min iş yeri açılacaq. Azərbaycana əlavə dividendlər gətirəcək. Azərbaycanın qaz ehtiyatı çox böyükdür. Neçə trilyon kub metrlərlə qaz ehtiyatımız var. Sonradan Xəzər dənizi dibi vasitəsilə bu layihə Türkmənistan və İran da qoşula bilər. Danışıqlar gedir. Yəni çox böyük, əhəmiyyətli layihədir. Statın sonu. Qeyd edək ki, cari ildə ilk qaz TANAP vasitəsilə Türkiyəyə ixrac olunacaq. 2020-ci ilin əvvəlindən TAP kəmərinə birləşdiriləcək TANAP-ın ümumi ötürücülük həcmi 16 milyarda çatdırılacaq. Sonrakı mərhələlərdə isə kəmərin ötürücülük həcmi 31 milyard kubmetrədək artırıla bilər. Günay Elşad qızı, Mətbuat Az.